Hüseyn bilirsiniz nə möcüzədir? Cənnətdən də qopardır adam. Quranda bir ayə var, deyir ki, onları çəkə-çəkə cənnətə aparacaqlar. Alim deyir, tədqiq elədim. Necə yəni çəkə-çəkə? Cəhənnəmə adamı zorla apararlar, cənnətə necə çəkə-çəkə zorla? Cənnətə qaça-qaça gedərlər. Deyir, baxdım bir hədis tapdım ki, İmam Hüseyni sevənlər üçündür. Məhşərdə İmam Hüseyni görən kimi o gözəlliyi görəcəklər, zillənəcəklər İmam Hüseynə. Deyəcəklər, bəh, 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 bu nə gözəllikdir. Cənnətdən çağıracaqlar, gəlin, deyəcəklər, yox, cənnətimizi tapmışıq. Biz tələsmirik. Gəlin, çağıracaqlar, yox, axır mələklər çəkə-çəkə cənnətə aparacaqlar. Hüseyn belə qopardır, rahat qopardır, ağrısız. Sənin üçün bu prosesin ağrısız olması üçün o fəda elədi hər şeyi. Ki sən azad olasan, asılı olmayasan, asıllıqlarından qopasan. Ona görə deyir İmam Hüseyn məclisi həm də bəsirət verir insana.